Bax, bu ad necə də gözəl səslənir, necə də musiqili və ahəngdardır. Şuşasız Qarabağ, Qarabağsız isə ümumiyyətlə Azərbaycan yoxdur. Azərbaycanın dilbər güşələrindən olan Şuşa haqqında çox yazılıb. Xan Şuşinskin səsini qoynunda saxlayan, başı qarlı, vüqarlı dağların əzəmətindən söz açılıb. Şuşa, sevimli üzeyrimizin qədəm açıb yeridiyi torpaq, yurdumuzun dilbər güşəsidir. Qəsibkar şahların başını bədənindən ayıran, onlarca fatihi atından düşürən tarixi şəhər gözəl məkandır. Prezident İlham Əliyevin bildirdiyi kimi, Şuşa təkcə Şuşalılar üçün yox, bütün Azərbaycanlılar üçün vətəni və millətini sevən hər bir vətəndaşımız üçün əziz bir şəhərdir, əziz bir torpaqdır, əziz bir qaladır, əziz bir abidədir. Çox-çox təəssüflər olsun ki, Şuşamızı qoruya bilmədik. İstəməsək də verdik yağı ayağının tapdağına. 1992-ci ilin mayın 8-də Ermənistanın silahlı ordusunun hücumları nəticəsində Azərbaycanın dilbər güşəsi, Qarabağın gözəllik simvolu 24.900 əhalisi olan Şuşa işğal olundu. Yerli əhalinin 193 nəfəri şəhid, 102 nəfəri isə əlil oldu. İşğal nəticəsində Şuşadakı bir sıra mədəniyyət abidələri düşmən tərəfindən talan, tarixi abidələr məhv edildi. Özümüz isə göynəyə-göynəyə qaldıq, yuxumuz ərşə çəkildi. Artıq 28 ildir ki, dağlarının başı qara buludlu, meşələri dumanlı olan Şuşada, qürbətdə qalan, səsi kəsilən sarı bülbül kimi sirdaşı, xarı bülbülün də boynu bükükdür. Şuşa şuşallarsız qalıb, cıdır düzü namərdlərin tapdağı altındadır. Erməni vandalizminin qurbanı olan, düşmən gülləsindən yaralanan, paytaxtda saxlanılan bülbülün, üzeyrin, natəvanın heykəlləri doğma vətəninə qayıdacağı günü gözləyir. Azərbaycanın üzük qaşı, konservatoriyanın beşiyi sayılan Şuşa indi haraydadır. Sinəmə dağ oldu gül üzlü Şuşa, Şuşasız bu dünya laləzar deyil, Şuşasız bu ölkə yoxdur, var deyil. Azərbaycanın bir mənalı mövqeyinin dəyişilməz olduğunu diqqətə çatdıran dövlət başçımızın vurğuladığı kimi torpaqlarımız hansı yolla olursa olsun işğaldan azad ediləcək. O gün gələcək, bütün ərazilərimiz kimi Şuşa da düşmən əsarətindən qurtulacaq. Yenə qonaqlı, qaralı, cıdır düzüb, iqidlərin məskəninə çevriləcək. Doğmalarının nəfəsinə həsrət qalan xarı bülbü əsrarəngiz gözəlliyi ilə hamını valih edəcək. Bu 50 milyonluq bütün dünya Azərbaycanlıların arzusudur. Bizim hər birimizin ən böyük arzusu qələbədir. İşğal olunmuş torpaqlarımızın, doğma Qarabağımızın geri qaytarılması, azad olunmasıdır. Biz inanırıq ki, qeyrətinə arxalandığımız, ümidimizi bağladığımız igid oğullarımız bizi bu bəlada xilas edəcəkdir və həmin şad günü həsrətlə gözləyən, qələbə sevincini yaşamaq istəyən arzularımız gerçəkləşəcək. Qarabağ həsrətimizə son qoyulacaqdır.